Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşlərin tam mərkəzinə yaxın və parka yaxın, 187 nömrəli məktəbə tam yaxın bir ərazidə asfalt yolunun tam kənarındadır. Qapının kənarında marşrut keçir. Sot yarım torpaq sahəsinin üzərində bax belə bir həyət evimiz çıxıb. Allah qismanına mülkünə bərəkət versin və istədiyi mülkə sahib olsun inşallah. 3 otaq, bir mətbəx, bir sanzeldən ibarət. Cəmlikdə belə deyək də 4 otaq, bir mətbəx və sancaq paket kupçada həm qeydiyyat üçün yararlıdır, həm ipotekli. Qiymət endirilib 87 min manatdır. İndi reallıq olarsa ev sahibi tərəfindən də endirim olacaq. Yerdən də ən azı 5 daş kürsülüdür. Və giriş hissəsini də sizlərə göstərək inşallah. Təqdim edib giriş hissəsini tam giriş hissəsini göstərək. Maşın rahatçılıqla həyətə daxil olur. Və içəri hissəsini təqdim edək sizlərə. Koridordur. Burada açıq bax belə bir mətbəx nəzərdə tutulur. Sonra zal hissəsini təqdim edək. Zal hissəsidir və keçək digər 3 yataq otağının təqdimatına. Burada da bir yataq otağımız var. Kombi xəttlərinə qədər yəni atılıb. Və ikinci yataq otağımızı təqdim edək sizlərə. Və üçüncü yataq otağımızı təqdim edək. Və sanuzel hissəsini təqdim edək. Sanuzel hissəsi tam hazır bir vəziyyətdədir və duş kabininin yerinə qədər qoyulub və istipoldan ibarət. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşlərin tam mərkəzinə və parka yaxın 187 nömrəli məktəbə yaxın Sofyanın torpaq sahəsinin üzərində inşa edilib. 4 otaq, bir mətbəx, bir sanuzeldən ibarətdir. Paket qurcudan həm qeydiyyat üçün yararlıdır, həm ipotekaya. Qiymət endirilib 87 min manat. Əgər reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq səhifəmiz sizlər üçün. Məşlərin əməkdaşları və rəhbərliyindən sizlərdən təşəkkürümüzü bildiririk.